Biz nə işğalı, nə onun fəsadlarını, nə verdiyimiz qurbanları, nə də qələbəmizi heç zaman unutmayacağıq. Bu fikrə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yalan məlumatların ifşası, dezinformasiya qarşı mübarizə mövzusunda 2-ci Şuşa Qlobal Media Forumunda deyib. Biz yeni milli ideya formalaşdırmalıyıq. Biz ərazi bütövlüyümüzün və suverenliyimizin bərpasına nail olduq. Biz və bizim gələcək nəsillər bu qələbə ilə fəxr edəcək. Biz irəli getməliyik. Ona görə də mən cəmiyyətə üst tutub dedim ki, gəlin birgə düşünək. Mən bunu tək başına düşünə bilmərəm. Eyni zamanda onu qeyd edim ki, tərəfimdən bu məsələ fevral ayında qeyd olunub. Lakin hələ də bunun düşünülməsi prosesləri gedir. Əminəm ki, yeni milli ideyaların necə olmasından asılı olmayaraq, bu ideyalar geosiyasi konteksti nəzərə almadan mövcud ola bilməz və bölgədə geosiyasi kontekst dramatik şəkildə dəyişib. Hazırda Azərbaycanın Qarabağda qələbəsi yeganə geosiyasi dəyişiklik deyil. Köhnə alyanslar artıq eroziyaya məruz qalır. Yeni əməkdaşlıq formatları üzə çıxır. Biz Cənubi Qafqaz ölkələri haqqında bəhs ediriksə, bu ölkələrin hər birində çox ciddi xarici siyasi transformasiyalar baş verir. Bu da Cənubi Qafqazda yeni vəziyyətin üzə çıxması deməkdir. Biz düşünürük ki, uzunmüddətli sülh mümkündür. Dövlət başçısı qeyd edib ki, biz de-facto və de-yuri olaraq müstəqilliyi seçdik. Müstəqil xarici siyasət, özünü təmin edən iqtisadiyyat, bizimlə əməkdaşlığa can atan tərəfdaşlarımızla səmərəli əməkdaşlıq. Eyni zamanda biz region ölkələri ilə sıx əlaqələr təmin etdik. Bu, bizə imkan verdi ki, biz iqtisadi problemlərin böyük əksəriyyətini həll edək. Biz öz üzərimizdə çalışdıq. Biz diqqətimizi ölkəmizə, xalqımıza yönəltdik. Dedikodulara, Avropa Parlamentində və ya Avropa Şurasında hansısa bəyanatlara fikir vermədik. Prezident həmçinin bildirib ki, biz istərdik ki, Azərbaycanda və regionda baş verən hadisələr obyektiv şəkildə işıqlandırılsın. Əgər dezinformasiya məqsədyönlü şəkildə edilirsə, biz sual veririk ki, bu nədən baş verir? Bu niyə belə olmalıdır? Bugün Qarabağda apardığımız işlər ola bilsin ki, bu vəziyyəti dəyişə bilər. Vaxt keçdikcə qərbdə siyasi dairələrdə reallıq daha çox üzə çıxır və Azərbaycana bərabər tərəfdaş kimi yanaşılır. Keçmiş Sovet Respublikalarının çoxunda belə bir fikir var idi ki, irəli getməyin və mövcudluğu təmin etməyin yeganə yolu böyük ölkələrin diktəsi altında yaşamaqdır. Biz fərqli yol seçdik. Bu asan deyil idi. Ölkədə 2000-ci illərin əvvəllərində inqilablara cəhd oldu. Qeyd edək ki, Şuşada keçirilən yalan məlumatların ifşası dezinformasiya qarşı mübarizə mövzusunda 2-ci Şuşa Qlobal Media Forumu 2 gün davam edəcək. Forumda 50-dən çox ölkədən 150-dən çox nümayəndə iştirak edir.